Hazırda biz 23 saylı Nəsimi Səbai Seçki Dairəsinin 8 saylı məntəqəsindəyik. Yanımda məntəqə sədri var. Zəhmət olmasa özünüzü təqdim edeyim və məntəqə haqqında qısa məlumat verin. Mən Abbasəliyeva Tamila Musa qızı. Bu il bizim məntəqədə 934 seçicimiz var. Onların arasında 18 nəfər yaşlı seçicimiz var. Onların arasında yataq xəstələr var, hansılara ki biz daşınan qutuları aparacaq və eyni ilə bizim bu il 4 nəfər yeni seçicimiz var. Birinci dəfə seçkidə iştirak eləyən gənc seçicilərimiz olacaq. Təşəkkür edirəm verdiyiniz dolğun məlumat üçün. Qeyd eləmək istəyirəm ki, növbədən kənar parlament seçkilərini digər seçkilərdən fərqləndirən xüsusiyyət odur ki, bu dəfəki parlament seçkiləri bütöv Azərbaycanımızın ərazisində, suverenit Azərbaycanımızın ərazisində keçiriləcək. Bizdən hələlik bu qədər. Baku TV-ni izləməyə davam edin.